İncarçılar səmimi sevginin gücünü bilməz. Bir müsəlman qadın hər şeydən öncə Allahdan çox qorxmalıdır. Allahı çox sevməli və Allaha dəli aşiq kimi bağlanmalıdır. Quran hökmlərinə və Quran əxlaqına çox ciddi yanaşmalı və çox iffətli olmalıdır. Belə bir qadında Allah nur, xüsusi təsir gücü və güclü bağlılıq yaradır. Yəni onun ruhundakı qadın gücünü üzə çıxarır. Qadın əti və sümüyü ilə qadın olmaz. Yəni o, ətiqindən başqa heç nə olmaz. Amma gözəl əxlaqlı və təqvası ilə, Allahə olan yaxınlığı ilə dərinləşərsə, Allah onun ruhundakı qadını üzə çıxarır. O, özü kimi ağıllı, dindar, Allahdan qorxan mömin kişi ilə qarşılaşanda, Allah o mömin kişini xüsusi olaraq ondan təsirlənəcək şəkildə yaradır. Çünki mömin kişidə də qadının təsirlənəcəyi xüsusi kişi ruhu ortaya çıxır. Və Allah ondan çox təsirlənməsini təmin edir. Çünki kişi də ətlə, sümüklə kişi olmaz. Yəni ət yığını olar sadəcə. Böyük ət kütləsindən başqa heç nə olmaz. Qəssab dukanında da ət yığını olur. İnsan gözəl əxlaqı ilə, Allah eşqi ilə, Allahə olan bağlılığı ilə insan olur. Allah bunun sirrini də açıqlayıb. Mümin kişilər mümin qadınlara, mümin qadınlar da mümin kişilərə deyir. Allah onun ruhundakı gəlsək bağlılığı bir-biri ilə qarşılaşdırır. Bu zaman qadın və kişi heyrätverici təsir gücü qazanırlar. Yəni təsvir edə bilməyəcəyimiz altıncı bir hissə girirlər. Sadəcə möminlər bunu bilirlər. Məsələn, din və Allahı tanımayan bir insana bunu açıqlasan, heç bir şəkildə bunu anlamaz. Amma bütün insanlarda bu instinkt olaraq mövcuddur. Buna görə də filmlərdə eşqdən, dərin bağlılıqdan bəsdir. Lakin əksər insanlar bunu heç anlamır, sadəcə anlamağa çalışır. Ona beynində gizli bir heyranlıq olar, amma tapa bilməz. Onun nə olduğunu heç cür tapa bilməz. Məsələn, qadın kişi ilə evlənəndə onda axtardığı şeylər olur. İlk növbədə puluna və maddi vəziyyətinə baxır. Sonra təhsili, daha sonra mövqeyinin, maşınının və bağ evinin olub-olmaması ilə maraqlanır. Bunlarla maraqlanırsa, onda Allah ona bağlılıq verməz. O evin ona heç bir faydası olmaz. Məsələn, ev ona saray kimi bomboş görünər. Yəni heç bir təsiri olmaz. Maşın da sadəcə onu bir yerdən başqa bir yerə aparan dəmir yığını kimi olar. Bunlar Allah sevgisi və Allah eşqi ilə məna qazanan şeylərdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki: Malı üçün evlənən malından, gözəlliyi üçün evlənən gözəlliyidən məhrum olar. Məsələn, bir gün grip olar, ona görə ondan iyrənər. İnsan es ummadığı şeydən belə iyrənər. Məsələn, onun azizliklərini görüb iyrənə bilər və ondan ömür boyu xilas ola bilməz. İnsan zəif varlıqdır. Lakin Allah eşqi ilə sevəndə, Allahın təzəllisini sevdiği üçün və Allah da sonsuz güc sahibi olduğu üçün sonsuz gözəl olduğu üçün o sonsuz gözəllik və mükəmməlliyə qarşı heyranlığın təzahürü olaraq insana baxdığı üçün əsla yox olmayan sevgiyə sahib olur. Bu bağlılıq getdikcə dərinləşir və insan bundan çox təsirlənir. Bununla xoşbəxt olur. Bunlar olmadıqda evdə, maşında adam az xızı gəlir. Qadının gözəlliyi də evləndiyi kişiyə xızı gəlir. Bundan insan qurtula bilməz. Allahın qoyduğu bir qanundur. Həqiqətən də dərin sevən insanların xüsusiyyətidir bu. Bu da Allah eşqi ilə sevəndə ortaya çıxır. Başqa cür olmur.